düğün mərasimlerde mən onu dəfələrlə görmüşəm. Bildiyim qədər aşağı bu kəndindəndir. Çox tədbirlərdə mən şahid olmuşam bu gün balamızın performansına bəyəcək. Tədbirimizin ən sonuncu nömrəsidir, çıxışıdır, necə qəbul edirsinizsə. Artıca isə burada möhtəşəm Bulaq ABD kompleksinin açılışını hamımız birlikdə reallaşdıracağıq. Hər kəsi səbirli olmağa dəvət edirəm. Hava şəraitini anlayıram, bir qədər istidir, amma gül balamızı dinləyin. Artıca isə birbaşa Bulaq açılışı ilə davam edəcəyik. Mikrofonu Nuranə xanıma təhvil verirəm. Sabir müəllim. Şehit oldu oğlum, göremedin tayın. Sil gözün yaşın teki, vatan sağ olsun. Göz yaşlı yârim, kalmayıptı halim. Bu dünyadan çözdü sevgili yârim. Böyle olsun bil ki İstemezdim ben de, üzülmezdim sen de, beni bağışla. Vatan sağ olsun. İçeceği hasrette, sevgili mervette, kavuşar cennette, sevenler bir gün. Ben senden aldım, toprağa ayrı saldım. Ayağına üzülme, başın sağ olsun. Gelirim rüyana, yeter ki sen iste. Gel mezarın üste, ruhum şad olsun. Tabutum sarıldı, üç renkli bayrağa. Bu doğma torpağa, fedadır canım. Bu yalan dünyada, gittim Hakk'a sarı. Oy vatanım bağrı, sağ olsun yârim. Anacınız ağlı, yüreğini dağlı. Kalemmedi oğlum, beni bağışla. Şehit oldu oğlum, göremedin tayın. Sili gözüm yaşındaki, zaten sağ olsun.